Deməli Avropadır. Belə bir parkdır. Fransanın Almaniyanın sərhədində. İnsanlar özləri üçün belə yaşayırlar, istirahət edirlər. Buradakı quşların səsi adamı valeh eləyir. Belə bir park. Uşaqlar belə velosiped sürür burada. Rahat. Bu nədir ilahi? Bu boyda it olar. Belə dostlar, Avropa sakitçilik, rahatçılıq. Hər kəs öz işində. Ama sizə nəzərinizə çatdırım ki, orada da bir it var. Bu itlər hara gəldi parkda bayıra çıxa bilməzlər. Parklarda xüsusi yerlər olur. Onu mən sizə göstərəcəm irəliləyən videolarda. Belə uşaqlar gəzirlər özləri üçün. Avropada həqiqətən də yaşayış çox yaxşıdır. Düzdür, əziyyəti də var müəyyən. Amma hər əziyyətdən sonra yaxşı yaşayış olur. Belə də deyirlər, amma mən bununla razılaşmıram. Kasıb ölkədə hay əziyyət çək, ömrün axırınacan əziyyət.